Ben Necati Elamana. Türkiye Cumhuriyeti vatandaşıyım. 10 yıldır Azerbaycan'da yaşamaktayım. Ben Ceyhun Gamberov baresinde etmiş olduğum şikayetler neticesinde Ceyhun Gamberov 178.3.2 maddesiyle, delaluzluk maddesiyle tekfirli bilindi. Tekfirli bilinmeyine bakmayarak Ceyhun Gamberov farklı yöntemlere el atarak Azerbaycan sərhədindən çıxmağa cəlb ediyoruz. Və bugünkü gündə benim tamamıyla məlumatlarım əsasında Ceyhun Qəmbərov bundan təxminən 18 aprel 2019 tarihində Qusa geçiş məntəqəsindən geçmək istərkən, cəhd edərkən Qusa sərhəd polisləri tarafından saxlanılaraq Bakıya gətirilməsi üçün Ceyhunu iki polis vasitəsilə Bakıya qədər gəlməsinə nail olmuş. Lakin burada Ceyhun Qəmbərov İspetrol civarında kendisinin işte lavabo tuvalete ihtiyacı olduğu için kendisinin polislerden böyle bir icazə alarak polislerin elinden kaçtığını beyan etmiştir. Polislerin bu konuda bütün her yerin məlumatı vardır. Ve bugüne kadar da Ceyhun Qəmbərov istintaktan yayınarak kendisi hakkında həbs tədbiri seçilmesine bakmayarak Ceyhun Qəmbərov tutulmuyor. Bunun dışarıda olması ve diğer bana dələduzluq etmiş şəxs Ferit Cəlilovun şu anda cezaevinde Kürdəxanı türməsində yatıyor hal-hazırda. Ceyhun Qəmbərovun həm dışarıda qalması bana günlük yaşantımda korkular, təsirlər bağışlıyor və bana qarşı dəymiş zararın ziyanın ödənməsində də həm istintak qaydasında, həm benim yenə diyorum bana dəymiş zararla ilgili normal bir karara gələ bilmiyoruz. Çünkü benim bana gələn məlumatlara görə Ferit Cəlilov işte iki kişi olduqlarını etiraf ediyor və bunu da istintak da bir daha etiraf etmişdi. Ceyhun Qəmbərovun ələ geçməməsindən dolayı nə mənim maddi ziyanım ödəniyor, nə də benim bugünkü gündə şəhirdə, pazarda, herhangi bir yerdə günlük yaşantıma istərsəniz korkular və təsirlər bağışlıyor. Ben buradan cənab prezidentimiz, o Türk milletinin, o Türk insanının vəfalı, mərhəmətli olan prezidentimiz İlham Əliyevə buradan müraciət ediyorum. Bana buradan köməklik göstərsin, yardımcı olsun və aynı zamanda Daxili İşlər Naziri Cənab General Ramil Usumovdan gerekli polis orqanlarına gerekli göstərişləri verib bir an öncə bana qarşı dələduzluq etmiş və cinayətkar şu anda haqqında axtarışı hər bir yerində olan Ceyhun Qəmbərovun bir an öncə yaxalanıb istintaka təhvil verilməsi ben inanıyorum ki bugünkü gündə həm benim yaşayışımda çok güzel günler təsir edəcək həm də bana dəymiş zarar ziyanı bir an öncə ödənəcək bu müflis durumdan bir an öncə qurtulacağım. Ben bir daha Azerbaycan devletinə inanıyorum, güveniyorum ve neticesini de gördüm. Var olsun Azerbaycan devleti. Ben buradan haiş ediyorum. Bir an önce Ceyhun Qəmbərovun yakalanması için büyük tedbirler görürsün. Çok sağ olun.